السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. وبعد، فنواصل درسنا المتعلق بالتكفير. وكنا في الدرس الماضي نتحدث عن أسباب التكفير، وهي 4 أسباب. انتهينا من السبب الأول وهو الجهل، ثم السبب الثاني. بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين. وبعد شيخ تير biz geçen dersimizde yani geçen derslerde insanları tekfirde haddini aşmağa aparan sebeplerden danıştık. Ve dedik ki bu sebeplerin birinci olarak cahilliğin olması, yani insanların bu meseleleri bilmemesi, bu meselelerde tekfir kaydalarında ve bunun inceliklerinde cahil olması. Ve bu hakta etraflı məlumat verdik. Sonraki ikinci sebep olarak dedik ki insanların havasına tabi olması, nəfs isteklerine tabi olması, bu da onları təkfirə aparan, təkfirə sürükləyən səbəblərdəndir. Və bugün üçüncü bir səbəbi zikr edir. O da nədir? Yəni xəta olan bir yozumdur. Xəta olan bir şəkildə təbir etmək, onu şərh etməkdir. Yəni dəlilləri, nasları, ayə və hədisləri xəta şəklində başa düşmək. Və təbir nə deməkdir? Xəta təbir odur ki, bir sözü öz zahirindən ehtimal olunan başqa mənəyə yozmaqdır. Yaxud da racih olmayan, daha zəif olan bir mənaya yozmaqdır. Və ona görə də məsələn alimlər gətirirlər ki, doğru olan təfsirin, yəni təvilin şərhində, təfsir mənasında alimlər deyirlər ki, o kəlməni insanın daha racih olan mənaya, ehtimal olunan mənalardan daha racih olan mənaya yozması və yaxud başqa bir ona dəlalət edən bir yardımcı dəlil vasitəsindən o mənaya yozmaqdır. Amma xəta olan təvil, xəta olan yozmaq isə nədir? Xəta olan yozmaq odur ki, yəni ya dəlilsiz şəkildə ehtimal olunan zəif bir mənaya yozursan, yəni və yaxud ləfzi öz zahirindən başqa bir mənaya çevirirsən. Və bu da yəni dəlilsiz olduğu üçün insanların nədir? Yol ayaqlarının büdrədiyi bir nöqtədir. Yəni xüsusən də elmdə bərkiməmiş insanların ayaqlarının büdrədiyi bir nöqtədir. Və şərii dəlillərdə baxırsan ki, şərii dəlilləri nə qədər insanlar var ki, xəta etdi, onların xəta təbili üzündən şərii dəlilləri başqa bir mənaya yozmasına görə həm özləri xətaya düşüb, həm də başqalarının xətaya düşməsinə səbəb olur. O yüzden də İmam Əhməd rahimehullah deyir ki, insanların ən çox xətası ya təvil üzündən ya da xəta olan ya xəta olan təvil ya da xəta olan qiyas üzündən olur. Və buna görə də baxırsan ki, şeyx deyir ki, yəni bidət əhlinin firqələrindən istər mötəzilər olsun, istər murciələr olsun, istər rafizlər olsun və digər batil firqələr olsun ki, Qur'anı öz raylərinə, öz ağıllarına uyğun şəkildə təfsir edirlər və baxırsan ki, onlar Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinə o qədər də etimad etmirlər və ya sahabələrin tabiinlərin, əsbə tabiinlərin, onlardan sonra gələn xeyirli imamların sözlərinə o qədər də etimad etmirlər. Və yaxud sələfin icmasına və sələfdən varid olan sözlərə etimad etmirlər. Əksinə, nədir, öz ağıllarına etimad edirlər. Və bu da onların zəlalətinə səbəbdir. Necə ki, bu xavaricilərin yoludur ki, təkfir məsələsində onlar daha çox öz ağıllarına etimad edirlər. Və bu xəta yozum dəlilləri, şərii dəlilləri, Qur'an və sünnədə varid olan şərii dəlilləri xəta yozumun səbəbi ilə və onları öz mənası istənilən, orada istənilən mənadan başqa mənaya yozmaq və onu nazil olduğu şəkildə təvil etməmək, nə deyib bunlar hamısı nədir? İnsanları onların təkfirə düşməsinə, onların yolunu azmasına nə deyib? Səbəb olur. Və o yüzden de Ömer Faruk radiyallahu anh deyir ki, mən de bu ümmətə, bu ümmətin müminindən qorxmuram, hansı ki onun imanı onu qadağan edir, yəni onun həddi aşmağa qoymur. Və yaxud bu fasiqin, fiskindən qorxmuram ki, onun, lakin mənim qorxduğum bu ümmətə o kişidir ki, o Qur'anı oxuyur, ta ki o, və onun dili sürüşərək, nədir, o batil bir şəkildə, xəta bir şəkildə, yəni varid olmayan bir şəkildə o Qur'anı təvil edir və yozur. Və baxırsan ki, Ömər radiyallahu anh dediyi doğrudan da yəni haqq bir sözdür. Və İslam'a ən təhlükəli şey, İslam'a və onun əhlinə ən təhlükəli şey də Qur'anı oxuyub, onu səhv başa düşənlərin etdiyi xətalardır. Bu barədə Vahhaq rahimehullahın sözünü gətirir ki, o deyir ki, Nəhravan əhli, onlar Qur'an ayələrini təvil etmir. Nəhravan əhli dedikdə, onlar xavariclər, hansı ki, Əli radiyallahu anhaya qarşı çıxanlar idi.
Onlar diye Kur'an ayelerini tabir etmiştiler. Yani kıble ehlinden barədə olan bu ayeleri ne diye tabir etmiştiler. Ve onu hansı ki o kitab ehli hakkında nazil olan ayeleri kıble ehline Müslümanlara ait etmiştiler. Ve bununla da Müslümanların kanını akıttılar. Onların mallarını ne diye halallaştırdılar. Ve onların zelalette olduğunu itikad ettiler. Ve bizim müasir dövrümüzde de yani tarih tekrarlanır demek olar ki tarih tekrarlanır. Eyni meseleler tekrar tekrar dönür. Bakırsan ki gençlerimiz, cavanlarımız yani Müslümanların kanlarını halal görürler. Birinci onların kafir olmasına hüküm verirler. Ve müeyyen bir şəxslərin hükmüyle ve bunu da təvil esasında edirlər. Yani onları halallaştırırlar. Yani kanlarını sonra ise ne deyir? Onlar keçmişdə edənlərin etdiklərini təkrar edirlər. Bu barədə İbn Abdülvar Rahimahullah deyir ki, bidət əhlindən bir cemaatın azmasının səbəbi onların bəzi nasları, məsələn günahkarların təkfir barədə olan bəzi nasları gətirərək Allah'ın kitabından bəzi ayələrini gətirib onun zahirində deyil, başqa bir şəkildə yozmalarıdır. Və Şeyxülislam İbn Teymiyyə Rahimahullah da buyurur ki, xavaricilər Quran ayələrini yani itikad ettikleri şekilde tevil ettiler. Ve kim onlara muhalif, kim ona muhalif olarsa onu da kafir adlandırırlar. Ve İbn Qayyim Rahimahullah da bu arada deyir ki, ümumiyyətlə bilmək lazımdır ki, bu ümmetin, yani ümumiyyətlə kitab əhlinin 72 firqiyə bölünmesi ve həmçinin bu ümmetin de 73 firqiyə bölünmesi, yani bunun esas sebeplerinden biri xəta təvildir, xəta yozumdur, xəta şekilde yozmaqdır. Yani ve İslam düşmənləri de ister felsefeçilerden, ister qaramitalar kimlerdi? Rafizlerin bir qoludur. Onlar batini firqəsidir. Yani onlar etiqad edirlər ki, Nas'da her bir şeyin zahir ve batini mənası var. Ve öz istedikleri kimi yazırlar. Ve həmçinin batinilerden, həmçinin İsmaililer, Banu Seyriler bunlar hamısı ne deyir? Rafizilerin qollarıdır. Ve onların İslam'a daxil olması, bu İslam düşmənlerinin İslam'a bu şekilde daxil olması da hamısı da təvil qapısındandır. Yani batil yozma qapısından daxil olublar. Ve İslam'a yani gelen en büyük imtihanların da demek ki Müslümanların başına gelen en büyük imtihanların da esas sebebi bu ne deyir? Təvil olmuştur. İbn Abdülbar Rahimullah deyir ki, bidət əhlindən, istər xavaricilərdən, istər mütəzilələrdən olan bir tayfaların ən əsas azma səbəblərindən biri de onların Allah'ın kitabından olan ayələri hüccət olarak gətirərək onu zahirindən başqa bir mənaya təfsir etmələridir. Və buna misal olarak İbn Abdülbar Rahimullah deyir ki, onların getirdiği ayələrdən biri de Allah, bu ayədir ki, Allah Teala buyurur ki, Allah'ın nazil etdiyi ilə hökm verməyənlər kafirlərdir. Maide Suresinin 44. ayəsi. Həmçinin İmam Əcur Rahimahullah deyir ki, Harurilərin tabi olduğu, üzerine yani ittiba ettikleri ayelerden biri, müteşabih ayelerden biri de deyir. Bu ayet ki, Allah Teala Maide Suresinin 44. ayesini getirir ki, Allah'ın nazil ettiğiyle hüküm vermeyenler, onlar kafirlerdir. İmam Əcur deyir ki, bu Harurilərin, Haruriler dedikdə yani Xavariclərdir. Xavariclərin uyduğu ayelerdendir ve onunla beraber de ikinci başka bir ayet okuyorlar ki, Allah Teala buyurur ki, küfür edenler Rəblərinə şərik qoşdular. Ve onlar eğer bir hakimi, bir başçını görürler ki, haqla hüküm vermir, o zaman deyirlər ki, artık küfür etdi. Kim küfür ederse, nədir? Artık Rəbbinə ortak qoşdu. Rəbbinə artık ortak qoşan da müşrikdir. Bak, bu yüzden de onlar başçıları, Müslüman başçıları bu şekilde müşrik hesap edirlər ve gördüğünüz şeyleri edirlər. Yani onlara karşı çıxaraq istedikleri meseleleri edirlər, yani istedikleri fesadı törədirlər. Ve bunların da esas sebebi nedir? Bu nasları yozmalarıdır. Ve zelalet ve haktan azan insanların da bu yola düşmesinin esas sebebi, hak yoldan azarak selefin yolundan çıkmasının bakırsan ki esas sebebi ister hakimleri tekfir etmek meselesinde olsun, ister yani deliller arasında yani fark koymama olsun, ister meselelerde təfsir etmemek meselesi olsun. Hamısının esas sebebi xəta yozumdan irəli gəlir. Belə ki onlar əhkəmləri öz istədikləri kimi götürürlər və dəlillər arasında fərq qoymurlar. Onların sonluğuna baxmırlar. Yəni oxşar dəlilləri cəm etmirlər və bununla da zəlalətə düşürük və yəni haqqa batil bir don geyindirmiş olurlar. İbn Həcər Rahiməhullah deyir ki, xavaricilərin
ortaya çıkarttığı en birinci söz, o söz dedi ki Allah'tan başka hakim yok, Allah'ın hükümden başka yani hüküm yalnız Allah'ındır. Belə deyək, kısaca ki hüküm yalnız Allah'ındır. Bu havarişlerin çıkarttığı ilkken gelmeydi ve bunu da Kur'an-ı Kerim'den çıkardı ve doğru olmayan şekilde ne diye yozurdular. Ve bu da ne diye hamısı bu onu gösterir ki bunun hamısının sebebi batil tevilden ileri gelir. إذا تبين خطر التأويل الخاطئ الفاسد على الفرد والمجتمع، تبين أن التأويل الخاطئ هو الذي حمل كثيرا من الولاة على الوقوع في خطيئة التكفير بغير حجة ولا برهان، وحملهم على المسارعة إلى استحلال أعراض المسلمين ودينهم برميهم بالكفر بسبب تأويل خاطئ لآية أو حديث فهموها على غير مراد منها، وصرفوها إلى غير ظاهرها بغير حجة ولا برهان. وإن نظرة سريعة في أحوال هؤلاء المتسرعين في تنزيل النصوص الشرعية على غير مرادها وصرفها عن ظواهرها بغير حجة ولا برهان نجد أن حظهم من العلم قليل وبضاعتهم مزجاة ولو كان لهم نصيب من العلم ما وقعوا فيما وقعوا فيه من تأويل النصوص وتحميلها ما لا تحتمل وقد ذكر العلماء حدود التأويل وشروطه وموانعه وبينوا أنواعه وما يصح منه وما لا يصح ويمكن أن يرجع إليه بتوسع في ما كتبه العلماء في هذا الموضوع. Və şeyx deyir ki, məsələlər, yəni zikr etdikdə bəyan olur ki, yəni batil yozmağın, yəni batil təvilin təhlükəsi ortaya çıxır. İstər bu fərdə, istər topluma olan təhlükəsi ortaya çıxır. Və baxırsan ki, nə qədər həddini aşanlar var. Hansı ki, təkfir məsələsində həddini aşanlar, hüccətsiz təkfir, dəlilsiz təkfir edənlər və onları da təkfirə tələsdirən, müsəlmanların irzini və qanını halallaşdırmağa tələsdirən, onlara kafirlikdə ittiham etməyə, təkfirdə ittiham etməyə tələsdirən əsas səbəbi də xəta şəkildə ayələri xəta şəkildə və yaxud hədisləri xəta şəkildə yozmalarından irəli gəlir. Yaxud da onu şəriətin qəsd etdiyi şəkildə başa düşməməklərindən irəli gəlir və onu zahirindən başqa bir mənaya yozmalarından irəli gəlir və bunun hamısında dəlilsiz olaraq edirlər. Və biz onların təkfirdə tələsənlərin hamısının halına baxarıqsa və görərik ki onların etdikləri bu əməldə, yəni onların şəri elmi çox azdır. Onların şəri elmdə payı çox azdır. Və onların əgər şəri elmdən böyük payı olsaydı, onlar xəta yozmağa, yəni bu şəkildə xətaya yol verməzlər və ayələri ehtimal olunmayan mənalara yozmazlar. Və bu barədə alimlər təvilin tərifini bəyan ediblər, onun şərtlərini, maniyələrini bəyan ediblər ki, doğru təvil necə olmalıdır və onun növlərini bəyan ediblər, hansı təvil yarayır, hansı təvil yaramır. Bu məsələlərdə kim istəyərsə bu barədə alimlərin yazdığı kitablara qayıda bilər. Üçüncü səbəb olaraq, üçüncü səbəbi, daha doğrusu dördüncü səbəbi gətirir. Üçüncü səbəbdən sonra, yəni insanların təkfirə düşməsinin, təkfir məsələsində həddini aşmasının səbəblərindən dördüncü olaraq sonuncu da gətirir ki, yəni yolunu asılmış insanlarla oturub durmaq. Ümumiyyətlə, yəni bidət əhlinlə, hava əhlinlə oturub durmaq. Və bu şək yoxdur ki, bu da yəni bidət əhlinlə oturub durmaq, istər elmin tərəfindən, istər onun ədəb tərəfindən, istər davranış tərəfindən insana təsir edir və insanın zəlalətə düşməsinin fikrində, ideyasında azmasına səbəb olur. Və Allah Azəbə Cəllə Quran-ı Kerimdə buyurur ki, kime haqq yol bəyan olduqdan sonra o Peyğəmbər sallallahu aleyhi və səlləmə qarşı çıxıb və onun möminlərdən başqasının yoluna uyarsa, onu istədiyi yola yönəldərik və cəhənnəmə vasil edərik. Nə ora necə də pis bir yerdir. Və bu ayənin təfsirində alimlər deyirlər ki, yəni əgər möminlərdən başqasının yoluna, yəni haqq əhlindən başqasının yoluna uyarsa, deməli o bidət əhlinin yoluna uymuş olur. Çünki yəni ortada haqq əhlinin yolu var ya da haqq olmayan batil əhlinin yolu var. Əgər bir insan haqq əhlinin yolunda deyilsə, onlarla oturub durmursa, onlarla birgə deyilsə, o zaman ikinci seçimi qalır. Deməli o bidət əhlindən, batil əhlindən bir yerdədir. Və Allah Teala buyurur ki, əgər sən o insanları görsən ki, Allahın ayələrində yəni danışırlar, yəni həddlərini aşırlar, onlardan üz çevir, ta ki onlar başqa mövzuya keçənə qədər. Əgər şeytan sənə unutdurarsa onların arasından qalxmağı,
Xatırladıqdan sonra bir də zalim qövmlə bərabər oturma. Və bu ayənin təfsirində alimlər buyururlar ki, yəni bidət əhlindən hava əhlinə oturub durmaq nədir? Qadağandır. Çünki nədir? Bu insana yəni bilərəkdir insan oturub onları dinləməsi, hətta onların dediyini deməsə belə dinləməsi olmaz. Çünki ayənin axırında həmçinin Allah Tala buyurur ki, əgər şeytan səni unutdurarsa, xatırladıqdan sonra onlarla zalim qövmlə bərabər oturma. Yəni əgər onlarla unudaraq oturarsansa, qəflət üzərində oturarsansa, bunu xatırlayaraq o zalimlarla bir yerdə oturma. Və bu ayələ, yəni bunlardan məqsəd alimlər deyirlər ki, yəni bu qadağadan bidət əhlinə oturub durmaqda haramlıq məsələsi, hansı ki alimlər deyirlər ki, bidət əhlinə oturub durmaq, onların məclislərində olmaq qadağandır, haramdır. Və bundan məqsəd nədir? Kimlər ki, Allahın təqvası üzərində deyirlər, və onların dediklərini ortaq olurlar, onların istifadə etdiyi şeyləri, yəni söz və əməlləri təkrar edirlər və yaxud ən azından onlara susurlar, onların haramlarına, yaxud onların bidətlərinə inkar etmirlər. Bu haramlıq onlara aiddir. Lakin kim Allahın təqvası üzərində olarsa, yəni onlara yaxşılığı əmr edərsə, onları şərdən çəkindirərsə, onlara yəni bu əməllərindən, bu batil əməllərini ortadan qaldırmış olarsa, şərrini qaldırmış və ya şərrini ən azından azaltmış olarsa, ona heç bir o məclisdə oturmaqda heç bir günah yoxdur. Yəni gedib onları belə qısaca deyək ki, gedib onları dəvət edirsə. Bir insan elm sahibidir, yəni bidət bir topluma gedib onların oturub onları dəvət edərsə, o bura aid deyil. Çünki Allah Teala Quran-ı Kerim'de buyurur ki, Allah'tan qorxanlara heç bir hesab yoxdur. Yəni nə üçündür? Lakin bu deyil, xatırlamaq üçün ki, belki onlar Allah'tan qorxarlar. Yəni kim Allah'tan qorxaraq gedib onlara Allah'ın qorxusunu, təqvanı xatırladarsa, ona heç bir günah yoxdur. Və sələf alimləri də ümumən bidət əhlinə oturub durmaqdan şiddətli şəkildə çəkindiriblər. Və belə ki, məsələn, onların bəzilərinin sözlərini nəql edir. Onlardan məsələn, Həsən Əl-Basrı rahimehullah buyurur ki, bidət hava əhlindən oturub durmayın. Və onlarla spor etməyin, mübahisə etməyin, onlardan heç nə eşitməyin. Çünki mümin əmin deyil ki, onlarla oturub duranda onlardan təsirlənməyəcək. Və hətta onlarla mübahisə belə etməyin, yəni haqq məsələdə mübahisə etməyin. Çünki haqq sizə bəzənərək, sizə yəni haqqı bəzədərək, yəni üstünü örtərək batili haqq kimi göstərə bilər. Və bu da sizin qəlbinizdə düşərsə, onu qəlbinizdən çıxartmaq çox çətin olar. Və həmçinin bu barədə Əsmə ibn Xaricə rahimehullah deyir ki, iki nəfər Muhammed ibn Sirin rahimehullahın tabiin imamlarından olan Muhammed ibn Sirin rahimehullahın yanına daxil oldu. O bidət əhlindən olan bir insanlar idi. Onlar dedilər ki, ey Əbu Bakır, Muhammed ibn Sirin rahimehullah dedilər ki, sənə bir ayə hədis oxuyaq. Dedi ki, xeyr, istəmirəm. Dedilər ki, o zaman Allahın kitabından bir ayə oxuyaq. Dedi ki, xeyr, ya siz qalxın mənim məclisimdən ya da mən qalxırım. Və həmin insanlar qalxıb getdilər. Və getdikdən sonra insanlar ətrafında olan adamlar Muhammed ibn Seyran'a dedilər ki, nə üçün onlara mane oldun? Onlar yalnız bir ayə oxumaq istəyirlər. Bir ayə ilə sənə nə olacaqdı? Muhammed ibn Seyran rahimehullah dedi ki, yəni o mən qorxdum ki, onlar bir ayəni oxuyarlar, onu təhrif edərlər və o da mənim qəlbimdə o təhrif məna mənim qəlbimə yerləşə. Və bundan qorxaraq onlardan bir ayə belə eşitməyi istəmədim. Baxın, bu da sələfin fəhmidir, sələfin başa düşməyidir və onların haqqı bilməsidir ki, onlar bidət əhlindən bir ayə belə dinləmək istəmirlər. Və elmlərini, imanlarını şübhələrdən bu şəkildə qoruyurlar. Həmçinin İbrahim rahimehullah, İbrahim Nəxai rahimehullah deyir ki, hava əhli ilə oturmayın. Çünki onlarla oturmaq imanın nurunu aparır. Və qəlblərdən imanın nurunu aparır, insanların üzünün gözəlliyi, üzdə olan o parlaqlığı yoxa çıxarır və insan möminlərin qəlbinə kin kudurət daxil edir. Əbu Qilabə rahimehullah deyir ki, bidət əhlindən oturub durmayın, çünki mən əmin deyiləm ki, onlar sizi öz zəlalətlərinə salmayacaqlar və sizə bildiyiniz şeyi bəzədərək batil olaraq göstərməyəcəklər. Buna mən əmin deyiləm. Və şahid də, yəni gördüklərimiz və eşitdiklərimiz də deyir buna şahiddir ki, nə qədər insanları onlar nə qədər insanların bidətə, zəlalətə düşməsinin səbəbi bidət əhlindən, zəlalət əhlindən oturub durmalarıdır, olmuşdur və vələr ki, onlar həmin insanları öz batillərinə salaraq öz batillərində bulaşdırmışlar və onlar da o batillərin zülmətindən, qaranlığından xilas ola bilməmişdilər.
Şeyh deyə bu saydıqlarımız bəzi sələflərin bəzi sözləri idi. Əhlüsünnə və cemaatın bir də təhlilə müamilə etmə qaydalarını bəyan edirdi ki, onların yəni sözlərindən misallar idi ki, onlar icazə vermirlər ki, onların batillərini eşitmək olmaz, onlarla oturub durmaq olmaz, onların sözlərini dinləmək olmaz və bu da hamısı da insanın dinini qoruması üçündür, öz dinini şübhələrdən, yəni hər hansı bir şübhələrdən qorunması üçün olan səbəblərdir. Və bunu bildiyimiz zaman belə ki, müasir dövrdə, yəni indiki əsrdə bidət əhlinə qaynayıb qarışmaq təkcə onların məclislərindən deyil, yəni artıq bu əsrdə bunun vasitələri daha da artıblar. Belə ki, daha çox növləri var. Bəlkə bidət əhlinə yəni birbaşa oturub durmaq olmasa da, baxırsan ki, fitnə saytları var. Yəni məsələn bəzi saytlar var, bəzi elektron vasitələr var, internet vasitələri var və oradan insanların girib o saytlardan birbaşa bidət əhlinə dinləməsi, haqqdan azmış firqələrin sözlərini dinləməsi və onların təsiri altına düşməsi baş verir. Və bunlar da hamısı yaxud onların kitablarından, onların məqalələrindən təsirlənirlər. Baxırsan ki, yəni bu müasir vasitələri var, vasitələrdən istər internet üzərindən, istər YouTube-da fərq eləməz, daxil olurlar. Yəni müxtəlif vasitələrlə daxil olurlar və oradan yəni sahibi bilinməyən insanların sözlərini dinləyirlər, onların dərslərini dinləyirlər və yaxud onların məqalələrini oxuyurlar. Və bunların hamısı da nədir? Hər biri öz batil firqələr, yox haqdan azmış insanlar öz batillərini nədir? Öz ətrafında olanları toplayaraq bu müasir vasitələrlə nədir, öz ətrafında olanları bir yerə toplayıb öz batillərini yaymaqla məşğuldurlar. Və bu günümüzdə baxırsan ki, nə qədər gənclər var ki, bu radikal fikirlərə düşməsinin səbəbi istər təkfir, istər yəni terror fikirlərinə düşməsinin səbəbi, hamısının səbəbi baxırsan ki, hər hansı bir cəmaatlara özünə nisbət etməsindən və yaxud hər hansı bir dəstələrə qoşulmasından və yaxud bilinməyən bir mənhəclərə tabi olmasından və yaxud yolunu azmış bir fikirləri özündə daşımasından irəli gəlir. Və bunların hamısını o insanlar ovluyurlar, istər yəni bunu televiziya vasitələri vasitəsindən, istər internet üzərindən, istər kitablar vasitəsindən, istər fətvalarla, yəni bunların hamısı sahibi bilinməyən, bəziləri var ki, sahibi bilinməyən, tanınmayan insanlardır ki, yəni sələfi salihin yoluna müxalif olan insanlar, batil mənhəci dəvət edən insanlardır ki, onlar bu şəkildə gəncləri başını yuyurlar və gəncləri ovlayaraq özlərinə tərəf çəkirlər və bu şəkildə onları beyinlərinə təkfir fikirlərini daxil edirlər və öz kitablarını həmin gənclərin arasında elektron vasitələrlə, bu kimi şeylərlə birbaşa görüş məsələləri belə yaymış olurlar. Və bu şəkildə də təkfir fitnəsi ümmətdə yayılır və bizim üzərimizə vacib olan, istər fərd olaraq, istər toplum olaraq, istər rəhbərlərin üzərinə, istər sıravi insanların üzərinə vacib olan odur ki, gənclərimizi, cavanlarımızı qoruyaq. Bu kimi fikirlərdən çəkindirək, onların toruna düşməkdən qorumuş olaq. Çünki bunlar nədir? Hamısı özlərini əhl-i sünnənin yolunda olaraq göstərirlər və nədir? Əhl-i sünnənin yolunu batil, yəni əhl-i sünnənin yolu adı altında öz batillərini ya bu şəkildə yayırlar. Buna dəlillərdən biri, hansı ki bunların kitablarından çəkinməyə, hansı ki nəinki bunların kitablarından çəkinməyə, hətta bunların kitablarının təhlükəsindən uzaq olmaq, onlardan uzaq olmaq və onların kitabını lazım gələrsə yandırmaq belə lazımdır və onların kitabını oxumaq olmaz. Və buna dəlil olaraq alimlər gətirirlər ki, Ömər radiyallahu anh qissəsini gətirirlər ki, bir gün Ömər radiyallahu anh əlində Tövratdan bəzi lövhələr olur, Tövratdan bəzi vərəqlər olur. Peyğəmbər sallallahu əleyhi və səlləm onu gördükdə deyir ki, ey Xattabın oğlu, yəni mənə nazil olanda sənin şəkkin mi var? Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm orada Ömər radiyallahu anhəyə inkar edir və hətta ona deyir ki, yəni hədisin davamında deyir ki, hətta Musa sağ olsaydı o yalnız mənə tabe olardı. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin Ömər radiyallahu anhəyə qadağan etməsi ki, Tövratın vərəqlərini oxumasını alimlər gətirirlər ki, bu günümüzdə də buna dəlildir ki, insan bidət əhlinin ümumiyyətlə, yəni çünki o əlində olan Tövrat vərəqləri biz bilirik ki, təhrif olunmuş bir kitabdır. Musa aleyhisselama nazil olan bir şey deyil. Beləcə də bugünkü günü bidət əhlinin haqqı təhrif etdiyi kitablarından da insan uzaq durmalıdır. Və burada şək yoxdur ki, xavaricilərin kitabları da, xavaricilərin möhtəzələ və başqalarının kitabları da bura daxildir.
ve onların tehlikesine göre Müslüman onlardan tesirlenmesin diye yani o kitaplardan uzak durmalı. Çünkü onun tesirinden onun kalbine şüphe düşer ve bu şekilde o haktan azmış olan. Ve hemçinin Kâb-ı Malik radıyallahu anh'ın hatta 3 nəfərin qıssası var meşhur. Peygamber sallallahu aleyhi ve sellem onları 50 gün hicr edir, salamı onlardan kesir. Tebuk döyüşünde iştirak etmeyen 3 nəfərin qıssası. O 3 nəfərdən bir de Kâb-ı Malik radıyallahu anh'ın hansı ki Peygamber sallallahu aleyhi ve sellem onu edeblendirmek için onu hicr edir. Herkes emredir ki salamı kes. Ve bunu kafirler istifade edirlər. Bəzi kafir dövlət başçıları o zaman Bizans'tan vesaire ona mektuplar gönderirler. Eşitdik ki Muhammed seni seninle salamı kesip gel bize koşul diye ona mektuplar gönderirler. Ve Kâb-ı Malik radıyallahu anh'a bu mektuplar gelende o mektupları götürüp hemen ateşe atıp yandırmıştı. Ve alimler bundan getirirler ki doğru menhec üzerinde olan insanın bidat ehlinin kitaplarına karşı davranışı bu şekilde olmalıdır. Onların kitabını yani yandırmanın icazeli olmasına bu sahabenin emeli de delildi. Ve bakırsan ki günümüzde ne kadar gençler yani havariç fikirlerini yani almasına sebep yani eline geçen kitapları okuması, eline karşısına çıkan saytlara bakması ve bu şekilde nedir? Onlardan tesirlenmesidir. Ve bakırsan ki o Ehl-i Sünnet'in itikadını itibar olunan meşhur kitaplardan okumuyup Ehl-i Sünnet'in itikadından, Ehl-i Sünnet'in usullarından haberi yoktu. Ama yani bidat ehlinden kimin kitabını görürse onu okuyor. İmam Şatib Rahimullah bu barədə havariçlər barəsində deyir ki, havariçlər özlərinə o yol olaraq Quranı oxumağa götürdülər və onu insanlara oxumağa götürdülər və bu yolda özləri üçün yeni bir bidət açdılar. Belə ki, onlar Allahın kitabında yəni düzgün başa düşmürdülər və onun məqsədlərini anlamırdılar. O yüzden de Əhlüsünnə alimlərinin kitablarından çəkindirirdilər və onu nədir, rey kitabları adlandırırdılar. Ve onu məhv etməyi əmr edirdilər. Baxmayaraq ki, həqiqi fəqihlər, həqiqi alimlər, onlar Quran ve sünnədə olan mənaları öz kitablarında doğru şəkildə bəyan etmişdirlər. Quran bir misallarda, məsələn, bir insan soruşur ki, necə olur ki, bu fikirlər, bu yəni xəta fikirlər, qarışıq fikirlər bu gənclərə gəlib çatır. Bunun cavabı odur ki, bu xəta fikirlərin, yanlış, qarışıq fikirlərin cavanlara çatmasının bir neçə yolu vardır. Bu yollardan birincisi, yani o həddini aşan bu cemaatların şeyhlerinin yani insanları təhrik edən fətvalar verməsidir. İstər işitçilərin olsun, istər Əl-Qaida üzvlərinin, istər İxvan-ı Müsliminin olsun, fərq eləməz. Onların şeyhlerinin verdiği yani təhrik edici fətvaları səbəbindən gənclər azırlar. Və bu arada yazdıkları məqalələr səbəbindən. Həmçinin internetdə yani adı bilinməyən yani məchul adlarla, yani özlərinə adı Abu Fulan deyərək məsələn götürür, bir ad götürür, bu şəkildə nasları götürür, dəlillərdən, naslardan bir hissəni özlərinə lazım olan hissəsini kəsir və bəzəyərək və onların nədir alimlər adından nəql etməsi. Və həmçinin yəni alim, yəni həqiqi alimlərə onların iftira atması və həmçinin o yollardan biri də nədir? Onların bəzilərinin yəni aldadıcı kitablar yazması, aldadıcı məqalələr yazması və bununla da yəni istər Müslüman hakimləri, Müslüman dövlətləri barədə pis bir şeylər yazaraq insanların gözündə onu pis göstərmək istəmələr bunlar hamısı nədir? O gənclərin təkfirə düşməsinə, gənclərin xəta fikirlərə düşməsinə səbəb olur. يعني بهذا نختم الحديث عن السبب الرابع من أسباب التكفير، وبهذا السبب نختم الحديث عن أسباب التكفير، ونقول يعني الحذر، كل الحذر من متابعة بعض المواقع المشبوهة ومتابعة بعض الجماعات والإنصات إليهم والاستماع إليهم، فإن هذا خطر شديد، خاصة على من كان عنده علم قليل لا يفرق بين الحق والباطل، يلبس عليه مثل هؤلاء الناس المجهولين الذين لا يعرفون من بعض الجماعات المنحرفة. فنسأل الله تبارك وتعالى، نختم بهذا اليوم، ونسأل الله أن يرزقنا جميعا العلم النافع والعمل الصالح، وصلى الله وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. Şeyh deyir ki, bununla da dördüncü sebebi bitirmiş olduk. Yani kısaca olarak bu sebepten de yani tövsiye edeceğim odur ki deyir, bu sahibi bilinmeyen saytlardan veya bidat ehline ait olan saytlardan uzak durun. Onları dinlemeyin. Onların makalelerini okumayın. Bu yani sizin azmanıza sebep olabilir. Hususan da ilmi az olan insanların şüpheye düşmesine, yolunu azmasına sebep olur. O yüzden de yani itimat olunan saytlardan, itimat olunan menbelerden elinizi götürün. Yani şüpheli, sahibi bilinmeyen veya sahibi
bidətlə bilinən bir insanlardan ölüm götürməkdən çəkinin. Allah'tan istəyirəm ki, bizi eşidib faydalanırlarsın. İnşallah bu günlüyle kifayətlənək. İnşallah Şeyh bazı sualları da cavab verər. سؤال Şeyh, ربما عن التكفير. التكفير أنك تحكم على مسلم بأنه خرج من الإسلام ودخل في الكفر. تحكم على مسلم بأنه ارتد وخرج من الإسلام. و يعني كما هو معلوم الإنسان إذا خرج من الإسلام وكفر فإنها تطبق فيه أحكام الكفر. من ربما استباحة ماله وأولاده وكذا. Sual verən soruşur ki, təkfir nə deməkdir, təkfirin mənası nədir? Şeyh buyurur ki, təkfirin mənası odur ki, sən bir müsəlmana onun İslamdan çıxması, mürtəd olması və küfrə girməsi ilə hökm verməyindir. Yəni, birini təkfir etmək, ona kafir demək, o deməkdir ki, bu insan İslamdan çıxıb və küfrə daxil olub. İslamdan çıxıb küfrə daxil olub və bu da Şeyh Hafizahullah buyurur ki, yəni, təkfirin üzərində, kiməsə kafir deməyin üzərində çoxlu əhkamlar qurulur, hökmlər qurulur. Sən bir nəfərə kafir dedikdə, bu o deməkdir ki, onun malı, qanı, canı halal olur, o yuyulmaz, öldükdən sonra namazı qılınmaz, müsəlman qəbristanlığı da bastırmaz və s. əhkamlar var. Hətta bir müsəlman, yəni bir müsəlmanla bir küfür baş verərsə, onun əməli küfür olarsa, ona şərtlər yerinə yetirməmiş və maniyələr ortadan qalxmamış təkfir etmək olmaz. Alimlər də bunu deyə bilər ki, hətta bir nəfərdə küfür zahir olarsa, küfür edərsə, şərtlər yerinə yetməmiş, maniyələr ortadan qalxmamış və hüccət, ona hüccət çatmamış təkfir eləmək olmaz. Və sonra şeyx deyir ki, burada məsələn təkfir var, dində olan təkfir, bir də təkfirdə həddi aşmaq var. Dində olan təkfirə gəldikdə isə, yəni istəyir Yahudi, Nəsrani, müşrik olsun, əsli kafir olanlar, buna mütləq nə deyirsən, kafir deyirsən, onlar kafirdir, təkfir edirsən. Yəni burada heç bir şək yox, şübhə yoxdur və yaxud o insandır ki, ondan küfür baş verib və onun haqqında şərtlər yerinə yetirilib, maniyələr ortadan qalxıb, təkfirin şərtləri yerinə yetirilib, maniyələr ortadan qalxılıb, buna da nə deyir? Kafir deyirsən. Amma o ki, qaldı təkfirdə həddi aşmaq, hansı ki, alimlər bundan çəkindiriblər. Yəni, bir insana küfür eləsə belə, şərtlər yerinə yetməmiş, maniyələr ortadan qalxmamış, ondan hüccət qaldırmamış, onu təkfir etmirsən. Alimlər də bu barədə danışıblar və inşallah ki, bu barədə də danışılacaq. Sual yəqul, hələ yəcuz müamələt əhlət təkfir fi ticara? وشراء اللحوم منهم هذا ما تحدثنا عنه قبل قليل يعني مخالطة هؤلاء الجلوس معهم يعني من أصول أهل السنة والجماعة عدم الجلوس مع البدع وعدم التعامل معهم هذه من قواعد أهل السنة والجماعة أصولهم أنك لا تتعامل معهم ولا تبيع ولا تشتري معهم لأن هذه المعاملة ربما أنها تجر إلى الجلوس معهم وسماع كلامهم وقد ذكرنا قبل قليل أن أهل السنة والسلف الصالح يحذرون من الإنصات والجلوس إلى هؤلاء Sual verən soruşur ki, təkfirçilərlə ticarətdə müamilə etmək, onlardan ət almaq olarmı? Şeyx deyir ki, biraz əvvəl bu barədə danışdıq ki, əhl-i sünnə və cəmaatın usullarındandır ki, şəriətdə qaydalarındandır ki, onlar bidət əhli ilə oturub durmurlar, onlarla dostluq etmirlər, onlarla söhbət eləmirlər, onları tərk edirlər, həzr edirlər. Ola bilsin ki, insan onlarla müamilə eləsin, onlarla ticarət eləsin, sonra onlara qulaq assın, onlara qulaq asmaqla neynəsin, onlar insanı azdırsınlar, öz yollarına salsınlar. Şeyh, fəsəl yəsəl yəkul hənaqə bazı cəmaat məcudə fil bələd yəttəhəmona tələbət ilə fəsəl tələb ilə cəmi İslamiyyə və qədəcə ilə cəmi İslamiyyə bil ərcə. Mə nəsihət kum bi həvələ. Yəni, hüvə əl-ən məsələ mə bəynə təkfir, mə bəynə ərcə. يعني إذا بعض يعني من عنده يعني فهم خاطئ لمسائل التكفير أنه ربما يتهم الشخص الذي لا يكفر أنه مرجئ هذه يعني ليست بغريبة يعني من قديم يعني في يعني كلام العلماء على الخوارج وعلى المرجئة أن بعض من لا عنده علم بس يكون عنده حماس وعاطفة
فإذا كان هناك أناس يعني ارتكبوا التكفير ولم يكفروا، فلا إذا لم يكفرهم يعني طلاب العلم أو العلماء قالوا أنت مرجئ. ويكون الأمر أحيانا بالعكس، إذا إنسان يعني إن كفرهم قالوا إذا أنت من الخوارج. القضية ما هي قضية يعني رمي هذه الكلمات واتهام شخص، إن كفرت شخصا قالوا أنت من الخوارج، وإن لم تكفر قيل أنت من المرجئة. هذا كلام ما عليه مستند. لكن إذا كان شخص يتهم شخص بالإرجاء، قل تعال يعني ناقشنا، ولماذا تتهم بالإرجاء؟ هل تعرف ما هو الإرجاء؟ وتعرف ما هي المرجئة؟ تعرف من هم الخوارج ومن هج الخوارج؟ فقضية الاتهام هذه بغير دليل وبغير بينة، هذه المسألة ينبغي أن من يصدر منه هذا الاتهام أنه ينادى ويجلس معه ويناقش. هذا هو الجواب على هذا السؤال. Şeyh, sual verdik ki qardaş, yəni bəziləri elm tələbələrini ircalıqda ittiham edirlər, yəni bəzi təkfirçilər onlara mürciə deyirlər. Bu barədə şeyh nəsihəti nədir? Şeyh deyir ki, yəni bu insanlar, yəni bugünkü günü, yəni kimlər ki təkfir fikirlərinə bulaşırlar və onlar, yəni kimlər ki onlar kimi deyirlər, onlar kimi təkfir etmirlər, onları nədir? Mürciəlikdə ittiham edirlər. Və yaxud burada belə bir şey yoxdur ki, məsələn, bir insan, yəni təkfir edərsə həmin ona təkfirçi hökmü vermək və yaxud kimsə bir insana, yəni təkfir etmirsə ona mürciə hökmü vermək, bu məsələlər dəlilsiz, filansız deyilən şeylər deyil. Bu məsələlər qaydalar üzərində, şəri qaydalar, düsturlar üzərində olur. Əgər bir insan yəni elm tələbələrini mürciəlikdə ittiham edirsə, onlara mürciə deyir ki, siz mürciəsiniz, hansı ki o təkfir fikrinə özü bulaşıb və o insana biz deyirik ki, gəl gəl oturaq, bəyan elə bizə. İrca nə deməkdir, mürciyalıq nə deməkdir və bizim mürciyalığımız hardadır? Bu ispat edilir, yoxsa mücərrəd iddia ilə bu şeylər olan şey deyil. يعني الصحيح أن الشخص الذي ارتكب مكفرا ولم يكفر أن هذا منهج السلف، لأن السلف اشترطوا شروط حتى يكفر الشخص، الشروط سيأتي الحديث عنها إن شاء الله. هذه الشروط ليس من السهولة أن الإنسان يطبقها على شخص معين، سواء يعني فرد من أفراد الشعب أو حتى بالنسبة للحاكم. من يستطيع أنه يطبق الشروط الأربع التي سيأتي الحديث عنها يطبقها على شخص من الأشخاص أو حاكم؟ مسألة صعبة، وكونها صعبة معنى ذلك أن الإنسان لا يتعجل ولا يتسرع في التكفير. فمعنى ذلك أن بالعكس، أن نقول أن الذي لا يتسرع في تكفير إخوان المسلمين هذا على منهج السلف وليس مرجع. Şeyh deyir ki, məsələn, doğru olan odur ki, məsələn, bir insan böyük küfrə düşərsə, hər küfrə düşənə ona kafir hökmü verilmir. Çünki bir insanın, bir müsəlmanın küfrə düşsə belə ona kafir hökmü verilməsi üçün şərtlərin yerinə yetirməsi və maneələrin aradan qalxması lazımdır. Hansı ki, bu barədə ayrıca bir dərs gələcək, təkfirdə olan şərtlər və təkfirdə olan maneələr dərsi gələcək. Bu şərtlərin yerinə yetirməsi, manilərin qalxması lazımdır. İstər bu hakimə də aiddir, istər hər hansı bir fərdə də aiddir. Əgər bu şərtlər yerinə yetməyibsə, maneələr aradan qalxmayıbsa ona hökm verilmir. Və bu şərtlərin də bir adamda yerinə yetməsi, manelərin qalxması həqiqətən çətindir. Yəni bu çətin bir şeydir. O yüzden de yani bizim elm tələbələrinin bu məsələdə deyir, şeyh deyir ki, yəni tələsməməsi, yəni tələsmədən bu məsələdə yəni hökmdən hökm verməməsi, yəni əslində bu əhlüsünnə vəl cəmaatın mənhecidir, onların yoludur. Yəni bu bunun irca ilə heç bir əlaqəsi yoxdur. إذا نختم إن شاء الله درسنا هذا اليوم، ونسأل الله تبارك وتعالى أن يرزقنا جميعا العلم النافع والعمل الصالح، وأن يجعلنا من الذين يستمعون القول فيتبعون أحسنه. صلى الله وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه.